Hamımızın gözü aydın olsun. Amin. Hoş gelinler. Amin. Allah şehitlerimize rahmet eylesin. Amin. Çok şükür. Büyük vatan muharebesinde Qarabağ Azərbaycandır. Qarabağ ordumuzun qələbəsi münasibəti ilə hamımızı təbrik edirik. Hamımızın gözü aydın olsun. Amin. Yaşasın Azərbaycan, yaşasın silahlı qüvvələrimiz, yaşasın Azərbaycan ordusu. Günü-gün olsun digər İştirakçılarımızı, digər müharibədə iştirak edən əskərlərimizi bu formada qarşılayaq. Amin. Bir teknik anlamda bu mu?
Azərbaycandır. Allah iki kərəm olsun. En büyük ester bizim ester. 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 Çoxlu sayda bu vətən müharibəsində, ikinci vətən müharibəsində çoxlu sayda şəhidlərimiz var. Bu cümlədən və ikinci Qarabağ savaşında bizim Mohbata kəndində də iki şəhidimiz oldu. Allah Taala bütün şəhidlərin ruhunu bugün şad eləsin. Amin. Onların qarşısında baş əyirik. Amin. Biz həmişə şəhidlərimizə borcluyuq. Onlar ürəklərimizdə yanan, sönməyən çıraqdır. Ömür boyu bu dünyasını dəyişəndə də o hər birimizin qəlbində olan yaşayacaq. Bir daha Allah Taala şəhidlərimizi rəhmət eləsin. Onların valideynlərinə, ata-analarına səbir diləyirik. Amin. Və o biri tərəfdən sevinirik ki, bəli, bizim qazilərimiz bugün evlərinə dönürlər. Onları da bugün münasibəti ilə təbrik edirik. Onların valideynlərinə gözümüz aydın olsun deyirik. Doğrudan da bu da bir böyük, bir şərəfli gündür yaşayırıq. Çünki vətən qarşısında borcunu yerinə yetirib, torpaqlarımızı azad edib, qələbə sevinci ilə qayıdan bu cür qazilərin qarşısında biz baş əyirik. Onların valideynlərinin qarşısında baş əyirik. Onlar olmasaydılar, həqiqətən şəhidlərimiz, qazilərimiz, digər salamat olan əskərlərimiz var olsun. Onlar olmasaydı, biz bu cür günləri keçirdə bilmərik, rahat keçirdə bilmərik. Və biz qələbə münasibəti ilə bütün xalqı bir daha təbrik edirik. İnşallah müzəffər ordumuzun, müzəffər ali baş komandamızın sayəsində ayın 10-unda inşallah qələbə paradı keçiriləcək. Allah Taala bizim ali baş komandanımıza salamatlıq versin, can sağlığı versin. Amin. Azərbaycanımızın bundan sonrakı firavan günlərini inşallah yaşayacaq. Və gələcək nəsil böyük bir bəladan azad və şəhidlərin ruhu qarşısında bir daha baş əyir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Otuz illik işğal altında olan torpaqlarımız artıq azaddır. Bunu Ali Başkomandanımızın rəhbərliyi ilə şanlı ordumuz qələbə çalaraq bu torpaqları geri göndərmişdir, geri qaytarılmışdır. Və bu, əlbəttə bu qələbə heç zaman itkisiz olmur. İtkilərimiz də var, şəhidlərimiz var. Şəhidlərimizin qarşısında baş əyirik. Allah Taala'dan rəhmət diləyirik. Əlbəttə qazilərimiz də var. Yəni, öz qanından, canından keçən insanlarımız, gənclərimiz, əskərlərimiz olubdur. Və qazilərimizlə yaralı olan əskərlərimizə də Allah Taala'dan şəfa diləyirik. Onların qarşısında baş əyirik və inanırıq ki, bugündən Azərbaycanımız yeni bir pilləyə, yeni bir məqama, yeni bir mərhələyə qədəm qoymuşdur. Və inanırıq ki, inkişafımız yəni dünya miqyasında daha da yüksələcək, daha da irəli gedəcəkdir. Bir daha gözümüz aydın olsun, Mürsəl gözümüz aydın olsun, Dilara bacım gözümüz aydın olsun ki, bugün övladımız sağ salamat geri dönmüşdür, evinə dönmüşdür və deyirəm ki, evimizə, kəndimizə xoş gəlmişdir. Sağ olun. Sağ olun. İnşallah bayğıları da dedim, inşallah günü gün olsun, digər yaralı əskərlərimiz, amin, digər əskərlərimiz də geri dönsün. Amin. Bu formayla, belliklə, hamılıqla qarşılayaq, üzü ağ, alnı açıq, onları qarşılayaq. Amin. Sağ olun. Mən də deyilənlərə hamısına şərik olunan, doğrudan da bugün sevincimizin həddi ödürü yoxdur. Mən elə başa düşürəm ki, zelim ancaq Mürsəlin və Dilaranın oğulları, oğlu deyil. O hamımızın oğludur. Qalb dədəm. Birinci növbə qalxsaqımız qalxsaqı. Mən bütün şəhidlərin qarşısında baş əyirəm. Və şəhidlərin valideynlərin, ata-anaların qarşısında baş əyirəm. Və bizim möhtərəm prezidentimizin qarşısında baş əyirəm.
bütün qazilərin qarşısında başlayacağım. Bütün qazilər inşallah sağ salamat öz yerlərinə qayıtsınlar. Amin. Və əskərlikdə olan bütün müharibədə olub, əskərlikdə hamısı sağ salamat öz yerlərinə qayıtsınlar. Amin. Amin. Sağ olun. Təbrik edirik. Azad bəymin inşallah. Amin. Amin. İləm onda müəyyən dardın. Əmin əzizəmin əbaçın inşallah. İnşallah. O qədər siyən iləşəmə bu qəbul edin ya bəymin. Şəhə çoxu qorcamını əbirci qorcamını. Təşəkkür qorcamını. Çünki əqədə bolam. Əmin bin deyən əbçəbun yudada daimi bağlı. Vatabadlı tərbiyyəm. Emniyyəti ruhdalı. Emniyyəti ruhdalı. Qumak. Ben şimdi şöyle geçeceğim.